Bəziləri dedi ki, qaşıq almısan. Bəziləri dedi ki, cinsi orientasiyanı soruşdular ki, siz beləsiz, üzdən raxsız, xəstəsiz falan. Bunları soruşdular və bizi bir neçə saat saxladılar orada. Martın 8-də Azərbaycanda feminist qadınlardan ibarət təşəbbüs qrupunun təşkil etdiyi yürüşdə polis tərəfindən saxlanılanlardan biri də İntiqam İsmayılovdur. İntiqam iddia edir ki, aparıldığı polis bölməsində təhqirlərə məruz qalıb. Mən İntiqam İsmayılov, Sırab Azərbaycan vətəndaşı. Bugün qadın hüquqlarını müdafiə üçün yürüş təşkil olundu, hamımız bildiyimiz kimi. Və mən də o yürüşdə iştirak etdim, o yürüşdə də həbs olundu. Və həbsə aparılarkən şiddətə məruz qaldım və bölmədə isə müəyyən incə təhqirlərə məruz qaldım. Bəziləri dedi ki, qaşıq almısan, bəziləri dedi ki, cinsi orientasiyanı soruşdular ki, siz beləsiz, üzdən raxsız, xəstəsiz falan. Bunları soruşdular və bizi bir neçə saat saxladılar orada. Ayaq üstə, atsuz, yəni 5 dəfədən bir izahat alırlar, heç biz özümüz əlimizə qələm alıb heç bir şey yazmadıq. Sadəcə bizim adımızda müəyyən şeylər yazdılar, öz ağlarına gələni dedilər və daha sonra isə bizi Elmlər metrosunun ərazisinə qoyub çıxıb getdilər ki, və hətta xəbərdarlıq belə elədilər ki, bir daha belə bir şey olsa sizə sutqalı həbs veriləcək. Aksiyada sizə kimlər müdaxilə edirdi? Bizə əsasən polislər neçə dəfələrlə məni demək olar ki, tələyiblər, paslaşıblar uzalarında və orada daha çox aktiv fəaliyyət göstərən polislərin bizə qarşı, aksiya iştirakçılarına qarşı yönləndirdiyi qadınlar idi. Süpürgəçi qadınlar idi, yaşlı qadınlar idi. Yəni, bilmədim, sənədləri nədir. Yəni, çox biabırçı vəziyyət idi. Yəni, onlar yaxamızdan tutur, şapalaq vurur, cırır. Bir neçə dənə dostumun, tanışımın, yaxınlarımın əlini, üzünü cırıblar. Eləcə də qadınlara qarşı şiddət göstəriblər. Belə yəni.